Balakən rayonu polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyasına qarşı əməliyyat tədbiri keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə keçirilən əməliyyat zamanı narkotik tərkibli bitkilərin əkilib becərilməsi ilə məşğul olmaqda şübhəli bilinən rayonun Şərif kənd sakini Şirin Süleymanov saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı istixanada əkilib becərilməsi qadağan edilən hündürlüyü 90 cm-dən 120 cm-ə olan çətinək yolları aşkar edilib. Saxlanılan şəxs narkotik vasitəni yanvar ayında əkdiyini və xüsusi qulluq göstərərək yetişdirdiyini bildirib. Yanvar ayının axırı fevral ayında əymişəm 4 dənə, 4 ədəd. Qulluq eləmişəm, özümün istifadəsi üçün əkmişdim. Polis əməkdaşları gəlib yaxalayıb tutub məni şöbəyə gətiriblər. İndi düz eləməmişəm. Keçirilmiş tədbirlər nəticəsində Şərif kənd sakini Şirin Süleymanovun həyətindəki bağ keçirilən zaman həyətdəki istixanadan 4 ədəd hündürlükləri 90-123 cm ağırlığında ümumi çəkisi 820 qram olan xüsusi qaydada aqrotexniki formada qulluq edilmiş narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək götürülmüşdür. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır.